Hakimiyyət, yəni əsasən Dövlət Sərhəd Xidməti və Daxili İşlər Nazirliyi məlumat yayır ki, bəs sərhəddə sərhəd pozcularıyla biz silahlı qarşı durma olub, atışma olubdur. Yalan deyirlər. Dəyərli vətəndaşlar. Bilirsiniz ki, İlham Əliyev böyük qüvvə yeridirdi. Müxtəlif orduların qüvvəsini yeridirdi Cənub bölgəsinə. Hətta deyirlər Fövqəladə Hallar Nazirliyində işçilərin mülki formada silahlı Cənubdadılar. Cənubdan əlaqəsi olanlar, silahlı ordadılar. İndi sözüm ondan getmir. Necə oldu atışma oldu, bu qədər polis yaralandı, polislərdən ölənlər var. Dövlət Sərhəd Xidmətinin bu qədər yaralıları oldu. Necə oldu? Necə oldu? Bunlar necə deyirlər ki, bu sərhədçilər polislərlə bir yerdə əməliyyat keçirib, bu narkotik keçirənlər və ya sərhəd pozcularından atışma oldu. Və ya o boyda polis var idisə, o boyda DSX, sərhəd xidmətinin silahlıları var idisə, bəs bu pozucular necə əməliyyat keçirdiniz ki, onlar hamınızı vurdular, yaraladılar, öldürdülər, qaçdılar o tərəfə. Bircəciyi canlı ələ keçmədi, bircəciyi yaralı ələ keçmədi, bircəciyinin leşi ələ keçmədi. Necə oldu bu? Dəyərli vətən, yalandır. Sadəcə hadisə belə olub. Onlar sərhədin 0 nöqtəsində lotuluq eləyiblər. 0 nöqtəsində də, yəni o sərhədin biz tərəfində. Dronları qaldırıblar göyə. Dronlar da hava sərhədini pozubdu. Dronlar hava sərhədini pozubdu. Və salam. Şut tamam. İran tərəfi xəbərdarlıq edib gələ ziblinizi çəkin o yüzden. Hətta sizin özünüz belə 0 nöqtəsini aşmışsınız. Çəkilin geri. Və bunlar da çəkilməyib məhəl qoymayıblar. Belə olanda da bir dənə yaylım ateşindən hamısını şirküt eləyiblər və salam. Ondan sonra dalına baxıb qaçıblar. Ana, nə gəzirdin dəllərdə, dalın qaldı əllərdə. Ana, sən bir dənə Ermənistanın o üstünə Rusun dəstəyini aldın, Pakistanı aldın, Əfqanistandan qüvvələr gətirdin, Türkiyədən gətirdin, Suriyadan gətirdin, Quzey İraqdan gətirdin, bir dənə Qarabağa görə. Sənin toxun var idi, orada əməliyyat eləyəsən, orada iş görəsən. İndi də sənin sərkən nədir ay İlham Əliyev? Sərkən nədir baş ayağı nə ola? Sən İranın gedib sərhədində şov göstərirsən. Payınızı aldınız mı? Payınızı aldınız mı? İlham Əliyevin sonudur. İlham Əliyev bu yaxın vaxtlarda mələr qalacaq. Bax görəcəksiniz. Demədi deməyin. Bu bahar ayları ya ilk bahar ya son bahar İlham Əliyevin son baharı olacaq. Vəssalam. Hazırlaşın halva yeməyə. Hazırlaşın İlham Əliyevin halvasını çalmağa və halva yeməyə.